Salam əzizləyicilər, əziz qardaşlar, hər kəs xoş gördü. 1 iyul 2025-ci. Buyurun, baxın əzizləyicilər. Gördüyünüz bu iki baş yanı balalı mallar satılır. Çox münasib qiymətədir. Biri erkək balalıdır, biri isə digəri isə dişi balalıdır. Bunların cüt qiyməti mal sahibi 5000 manata deyir. Tək-tək isə ayrı qiymətədir. Təzə WhatsApp qrupu açmışam. Mənim nömrəmi WhatsApp-a yazın, sizi WhatsApp qrupa qoşum. Hər gün paylaşılan mallardan xəbərdar olun. Deməli, gördüyünüz bu mal, bu birinci mal, mal sahibi dediyinə görə 4 aydır doğub, altında maşallah olsun super erkək balası var. Aqqulaq cinsindən də 2 ayda mal sahibi deyir, kəlini alıb gün ərzində səhər axşam 2 evinə 7-8 litr süd verir. Qiymətin 2550 manata deyir, aşağı yeri var. Gördüyünüz bu ikinci mal isə mal sahibi dediyinə görə təmiz qırmızılardandır. Altında 3 aylıq simental dişi balası var. 1 ay yarım da mal sahibi deyir, kəlini alıb 9-10 litr arası süd verir. Bunun da qiyməti mal sahibi 2550 manata deyir. Cüt isə 5000 manatdır. Kim istəsə əlaqə saxlasın. Təbii ki, hər ikisinin aşağı yeri var. Komalana da aşağı yeri var. Tək-tək alana da aşağı yeri var. Hər kəsə öncədən təşəkkür.